Almanya'da 62 yaşlı kişi 217 dəfə COVID peyvəndi vurdurub. Bu barədə Lancet İnfeksiyon Xəstəliklər jurnalında yazı dərc olunub. Məlumata görə peyvəndlər 29 aylıq bir müddətdə özəl klinikalarda vurdurulub. Erlangen Nuremberg Universitetinin tədqiqatçıları kişidə heç bir problem olmadığını bildirib. Biz tədqiqat apardığımız əsnada o öz təkidi ilə yenidən COVID peyvəndi etdirmək istədi. Daha sonra ondan götürdüyümüz analiz nümunələrindən immun sisteminin peyvəndlərə reaksiyasını tam müəyyən etmək üçün istifadə etmək imkansız oldu, deyə mikrobiologiya üzrə mütəxəssis Killen Schoberg qeyd edib. Mütəxəssislər həddindən artıq çox sayda peyvənd vurdurmağı məsləhət bilmədiklərini, məsələ ilə bağlı apardıqları testlərin ümumi nəticə çıxarmaq üçün kifayət etməyəcəyini vurğulayıb.